Hoş geldin. Hoş gördük meydan telenör tamaşaçıları. Bugün biz aprelin 8'inde saat 15'te Demokratik Qüvvələrin Milli Şurasının təşkil etdiyi mitik barədə söhbət edəcəyik. Həm söhbətimiz Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlidir. Hoş gördük Əli bəy. Hoş gördük. Əli bəy, əsas suallarım sosial şəbəkələrdə mitiklər bağlı əks argumentlərdir. Onların üzərində qoymuşam söhbəti. Buyurun. Çünki elə şeylər var ki, elə məqamlar var ki, onlara siz cavab verməlisiniz. Buyurun. Çünki tənqidi də ola bilər bunlar. Əlbəttə. Ənənəvi sualdır. Niyə etiraz edirsiniz? Əgər aksiyalarınızda daha çox eyni simalar görünürsə, nə mənası var bu tədbirlərin? Çox sağ olun. Yaxşı ki, verirsiniz bu sualı. Və mən də məmnuniyyətlə cavab vermək istəyirəm. Azərbaycan qeyri-demokratik ölkədir. Tam avtoritar ölkədir. Və dünyada olan hardasa 20 ən qeyri-demokratik ölkədən biridir. Bu sualı bizə verən həmvətənlərimiz nə təklif edirlər? Biz də sakitcə oturub bu avtoritarizmlə, bu korrupsiya ilə, bu ailə hakimiyyəti ilə, bu oğurluq və talanla, bu siyasi məhbusların bu qədər çəkdiyi cəfa ilə barışaq, biz mübarizə aparırıq. Nəticəsindən asılı olmayaraq, nə qədər adamın bu prosesə qoşulmağından asılı olmayaraq, şərlə mübarizə hər zaman ləyaqətli işdir. Şərlə mübarizə aparmaq lazımdır. Zalimlə, zülmlə mübarizə aparmaq lazımdır. Biz mübarizəmizi aparırıq. Həm də təzə aparmırıq bu mübarizəni. Xeyli müddətdir mübarizəni aparırıq. Bir çox vətəndaşlarımız bu işi öz aləmlərində mənasız hesab edirlər. Amma mən tam məsuliyyətlə deyirəm ki, belə bir ölkədə, belə bir vəziyyətlə barışmaq həddindən artıq mənasız bir işdir. Mən vətəndaşlarımızı barışmamağa çağırıram. Biz bu vəziyyətlə barışmırıq. Ona görə də meydanlara çıxacağıq. Tərəfdarlarımıza çağırış etmişik, vətəndaşlarımıza çağırış etmişik. Nə qədər olacaqsa o meydanda birlikdə uca səslə deyəcəyik ki, ay hakimiyyət, sizin bir ailə tərəfindən ölkənin bütün hakimiyyətində əl qoymağınıza biz etiraz edirik. Biz bu nəhəng korrupsiyaya etiraz edirik. Biz Azərbaycanın ləyaqətli övladlarının azad sözlərinə görə, əqidələrinə görə həbsxanalarda çürüdülməsinə etiraz edirik. Biz bu ölkənin önünün açılmağını istəyirik. Məyər belə tələblərlə çıxış eləmək pis mi bir işdir? Amma illərdir bu davam edir. Sanki o kamyonun məşhuru daşı qaldırır yuxarı, sonra düşür. Ona bənzəmir mi bu? Bənzəyir. Bilirsiniz, Natiq bəy, baxır buna hansı bucaqdan baxasınız. Əslində bizim illərlə bu ləyaqət mübarizəsini aparmağımız şəxsən mənə vicdan rahatlığı verir. Nə təklif olunur? Tez təslim olaq, ölkəni tərk eləyək, barışaq gedək. Həmin bu korrupsiyonerlərin süfrəsindən biz də başqaları kimi nələrsə əldə eləməyə çalışaq. Nə təklif olunur? Alternativi nədir? Alternativi susmaqdır, barışmaqdır, ölkəni tərk eləməkdir, intihardır, mübarizədən əl çəkməkdir. Biz mübarizə aparırıq və başqa ölkələrin də təcrübəsinə baxın. Heç bir xalq asanlıqla demokratiya, hüququn aliliyi öz ölkəsində qura bilməyib. Bizim biraz problemimiz odur ki, və çox təəssüf ki, bizim bəzi oxumuşlarımız da bu tendensiyanı gücləndirir cəmiyyətdə. Biz asanlıqla, heç nə eləmədən bütün o demokratiyanın nemətlərinə qovuşmaq istəyirik. İstəyirik ki, haradansa bir sehirli çubuqla kimlərsə bunu eləsinlər. Nəyə ümidlər? Bax, bu günlər bu mübarizəni mənasız hesab eləyən adamlara mən də qarşı sual verirəm. Kim eləyəcək bizim əvəzimizə bu ölkədə demokratik dəyişiklikləri? Xaricdən gəlib eləyəcəklər. Bütün günü 3 nəfər Azərbaycanlı bir yerdə oturan kimi hansısa xarici ölkəni günahlandırmaqla məşğuldur. Biz öz taleyimizə sahib çıxmalıyıq. Kim eləyəcək bunu? İldən ilə öz hakimiyyətini daha da sərtləşdirən, öz ailə hakimiyyətini daha da möhkəmləndirən, heç zaman yediyindən doymayan bir acgöz təbəqə, korrupsiyonerlər təbəqəsi eləyəcək bu dəyişiklikləri? Maraqlı bir sual çıxır. Suallardan şual əsas şualdır ki, monarxiyaya talana yox. Amma bir məqam da var da. Məsələn, hakimiyyətin göstərdiyi yerdə mitik keçirsiniz. Hakimiyyət deyir ki, zamanı dəyişirsiniz. Bu mənada mənası var mı bu aksiyaların? Başqa yollar axtarmaq lazım deyil. Məsələn, deyirsiniz monarxiyada. Amma monarxiyanı adlandırırsınız hakimiyyət, sizə göstərdiyi yerdə aksiya keçirsiniz. Zamanı deyib dəyişirsiniz. Sağ olun, Natiq bəy ki, bu sosial şəbəkələrdə səsləndirilən bu sualları mənə verirsiniz. Böyük məmnuniyyətlə cavab verirəm. Sizi tam əmin edirəm. Bu iradə tutan adamların mütləq əksəriyyəti heç zaman razılaşdırılmamış mitinglərdə olmayıblar. Amma siz şahidsiniz ki, bu ölkədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları qədər razılaşdırılmamış mitinglər keçirən heç kim olmayıb. Kimə deyirlər indi bunu güya? Biz o razılaşdırılmamış mitingləri nə qədərini keçirmişik, onlarla keçirmişik. Biz
özümüz, partiya fəalları üçün eləmirik bu tədbiri. Bəli, bizim partiyamızın fəalları hazırdılar ki, şəhərin mərkəzində, ticarət küçəsində, hər yerdə keçirsinlər bu aksiyanı. Amma biz partiya fəalları üçün eləmək istəmirik axı bu aksiyanı. Biz istəyirik ki, vətəndaşlarımız qoşulsun. Yeni bir variantla iş fikirləşmə varmı? Elə yeni variantın biri budur. Mən sizə əminliklə deyirəm ki, həmin bax bu bəzilərinin indi güya bəyənmədikləri, hansı ki çox maraqlıdır, həmin adamlar heç razılaşdırılmamış mitinglərdə heç zaman gəlmirlər. Deməli, biz razılaşdırılmamış miting eləyəndə həmin bu növbədə duran adamlar dərhal başlayırlar ki, xalqı qırğına verirlər, aparıb cəmaatın uşaqlarını həbs elətdirəcəklər, gedib hökumətlə razılaşdırıb miting eləmək lazımdır. Biz razılaşdırılmış miting eləyən kimi xorla başlayırlar ki, necə yəni hökumətin razılığı ilə ona etiraz eləmək olar? Bütün dünya hökumətin razılığı ilə ona etiraz eləyir. Nə olur? Əgər hökumətin razılığı ilə etiraz təhlükəsizdirsə, niyə görə 11 sentyabr mitingindən sonra hökumət bu qədər qorxuya düşmüşdü? Bax, bugün mən bura gələndə artıq xəbər aldım ki, dövlət idarələrinin bir çoxunda hər halda hamıdan xəbər tutmaq imkanım yoxdur. 6-cı gün məcburi iməcilik salıblar. Özəl müəssisələrin əksəriyyətlərində rəhbərliklər tələb ediblər ki, hamı işdə olsun. Təhsil müəssisələrində tələbələri məcbur edirlər. Hökumət əgər qorxmursa, kütləvi mitinglərdə niyə bu tədbirlər görür? Niyə bizim mitingimizə 3 gün qalmış onun vaxtını dəyişirlər? Niyə bazar günü bu mitingin keçirməsini istəmirlər? Varmı bunun cavabı? Tək bir cavabı var. Kütləvi miting olmağını istəmirlər. Deməli, kütləvi miting hakimiyyət üçün qorxuludur. Hakimiyyət üçün qorxuludursa, xalqın xeyrinədir. Ona görə ona qarşı üzr istəyirəm, fikrimi çatdırım. Ona qarşı aparılan kampaniya çox mənasız kampaniyadır. Bu kampaniya belə deyir də, dolayısı yolla elə mitingin təbliğatına kömək eləyir də, yardım eləyir də. Hiss edirsinizmi? Razılaşırsınızmı? Müəyyən mənada bəli. Niyə görə? Çünki deyilir, cavabı da verilir. Azərbaycan xalqının da maşallah gözü tərəzidir, qiymətləndirir. Başa düşür ki, bir çox adamlar bacardıqları qədər iş görür. Bacardıqları qədər. Mən demirəm ki, hər şeyi bacarırım. Amma bacardığımız qədər iş görüb vicdanımızı rahatlatdırırıq. Bir çox adamlar da, deməli, peşəkar tənqidçi rolundadılar. Onlar özləri heç nə görmədilər. Kənardan durub yalnız biz nə eləsək, onu şərh verməklə məşğuldurlar. Olsun, ona da etirazım yoxdur. Demokratik cəmiyyətdə o adamların da yeri var, bütün cəmiyyətlərdə. Və o eybi yox, bu sualları qaldırsınlar, biz də cavabını verək. Buna darılmıram da. Sadəcə, vətəndaşlarımıza buradan çatdırmaq istəyirəm ki, əgər sizi kimlərsə, hansı motivlə olur olsun evinizdə oturmağa, bu zülümlə, bu korrupsiyayla, bu hüquqsuzluqla, bu ədalətsizliklə, bu polis zorakılığı ilə, işsizliklə, səfalətlə barışmağa çağırırsa, heç nə eləməməyə çağırırsa, motivindən asılı olmayaraq yaxşı iş görmür. Ötən mitinglərin birində paytaxt polis rəhbərliyi sizi, şəxsən Əli Kərəmlini, istifa şüarının səslənilməsini tələb etmişdi. Siz nə üçün razılaşdınız bə, məsələn, bu tələblə? Maraqlı sualdır. Bilirsiniz, Natiq bəy. Mitinglərin kütləviliyi hər zaman yeni bir situasiya yaradır. Bu günləri vəziyyət elədi ki, ölkədə, bəli, hökumət istəsə bizim razılaşdırılmış mitinglərin qabağını ala bilir, dağıda bilir. Razılaşdırılmış. Razılaşdırılmış mitinglərin, bəli. Mitingə icazə verirlər, sonra da, deməli, o elektrik şəbəkəsinin yanında polislər oranı mühasiri alır, oradakı, deməli, açarı da götürürlər öz əllərinə. Yəni, istənilən vaxtı mitingdə işıqları keçirdə bilirlər. Bugünkü vəziyyət bundan ibarətdir. Biz də ora tutaq ki, 10.000, 15.000, 20.000 nə qədər adam gəlibsə, bu qədər adamı çağırmışıq. İndi biz orada 2 dənə şüar deyirik, sonra da işıq keçdi. Bizim də imkanımız yoxdur ki, alternativ enerji ilə təmin edək. Bilirsiniz, o nə zaman olacaq? O miting o qədər kütləvi olmalıdır ki, o zaman o polis də cəsarət eləyib, həmin o 50.000, 100.000 adamın işığını keçirdə bilməsin. Amma belə bir sual yaranır ki, belə çıxır ki, müxalifət hökumətin icazəsi ilə istifa tələbin səsləndirir. Yox, axı əksinə, onlar istifaya görə işığı kəsirlər. İşığı kəsirlər. Fikirləşin, variantlar fikirləşin. Bilirsiniz, Natiq bəy, bunu bizə neçə ildir deyirlər. 4 il, 5 il bundan qabaq yeni variantlar tapın. Niyə eyni şey eynisiz deyənlərin bir çoxsu siyasəti, bir çoxsu ölkəyə tərk edib. Biz yerimizdəyik. Siz hər halda elə bir variant işləyin ki, həmin o fikirlər səslənməsin. Aha, o fikirlər hər zaman səslənəcək. Biraz mən əvvəl dedim ki, demokratik cəmiyyətdə hər cür fikirlər səslənəcək. Sadəcə, mən vətəndaşlarımızı çağırıram ki, dünyaya baxaq da biz. Axı, bizim hər zaman deyirik, yenidən velosiped icad eləməyimizə nə ehtiyac var? Dünyaya baxaqın biz, baxın. Hansı ölkələrdə demokratikləşmə bir az tez, bir az gec qalib gəlir? Haradakı mübarizə var? Bax, bir 10 il bundan qabağa qaydaq.
Bizim imkan verir yaşımız həmin 10 il bundan qabağı təsəvvür eləmək. Pakistanda mübarizə gedirdi. Axır qalib gəldilər, eləmi? Myanmar'da mübarizə gedirdi. Axır qalib gəldilər, eləmi? Venezuela az qalıb. Son artıq ştriklərini vurur, eləmi? Mübarizədə qalib gəlirlər. Və s. və ilaxır. Amma 10 ildə bundan qabaq birilərinin bizə tövsiyə elədiyi kimi sakitcə məktəblər kimi əlini partiyaya qoyub oturan bizim həm vətənlərimiz, daha doğrusu soydaşlarımız vardı, məsələn Orta Asiyada. Bir çoxlar deyirlər ki, mən fikirləşirdim, bəlkə o abonent sualların arasında onu da verəcəksiniz. Yox, imkan verin, miting olmasın, par yığılıb partlayacaq. Özbəkistan görə dünən nə partlayıdı ki? Türkmənistan görə 10 il bundan qabaq partlayıdı ki? 27 ildə oturublar, heç nə yoxdur. Elə deyil. Harada mübarizə varsa, orada təşkilatlanma olur, institutlaşma olur, xalq mariflənir. Yəni, mübarizə ancaq ondan ibarət deyil ki, biz çıxacaq 8 apreldə, saat 3-də məhsul stadionunda miting eləyəcək və dərhal da monarxiya, ailə hakimiyyəti ləğv olunub gedəcək, İlham Əliyev istefa verəcək, demokratik seçim. Gəlib şəkil çəkdirib gedəcək. Elə deyil, o da, da olsun. O da olsun. Bilirsiniz, əsas tendensiyaları çıxmaq lazımdır. Əsas tendensiyaları. Ölkə 9-10 milyon insandır. Bunların arasında fərdi maraqlarına görə mühacirətə gedənlər, şəkil çəkdirənlər də olacaq. Biz əsas tendensiyanı danışmalıyıq. Əsas tendensiyanı da onu izah edirəm ki, bizim heç bir illüziyamız yoxdur. Biz indi bir ya bir neçə miting keçirəcəyik və artıq burada ailə hakimiyyətinə son qoyulacaq, daha korrupsiyonerlər tövbə eləyəcək, tövbə eləyib, daha korrupsiya ilə məşğul olmayacaqlar, demokratiya olacaq, elə deyil. Amma bunun özü mübarizənin, təşkilatlanmanın formasıdır, etirazın formasıdır. Biz xalqın içindəki narazılığın etiraza çevrilməsinə şərait yaradırıq. Bugün müxalifətin vəzifəsi bundan ibarətdir. Kənarda durub heç nə eləməyək, yaxşı, razılaşdırılmamış miting eləyirsən, bu adam yoxdur. Razılaşdırılmışını eləyirsən, bu adam yenə də yoxdur. Təklif, nə təklif eləyirsən, qeyri-ciddi söhbətlər eləyir. Onlardan alternativ ola bilməz. Ona görə də indi mübarizənin, aparılan mübarizənin alternativi bundan da yaxşı mübarizədir. Başqa bir şey yox. Aydın. Bundan da yaxşı mübarizə. Kim bacarırsa, bizim elədiyimizdən daha yaxşısı, gəlsin eləsin, gəlsin eləsin, sid qürəklə bütün tamaşaçıların qarşısına deyirəm ki, gəlib onun mübarizəsində sıra nəfər kimi iştirak eləməyə hazıram. Təşəkkür edirəm, Əli bəy. Bəli, çox sağ olun. Hörmətli Meydan TV-nin tamaşaçıları, bugün biz Azərbaycan Xalq Səvəzi Partiyasının sədri Əli Kərimli ilə aprelin 8-də təşkil olunan miting haqqında söhbət etdik. Təşəkkür edirik.